müğayyənə var çıxır, deyir ki, xalq məni sevir, xalq məni sevir. Xalqın adına bir dərəcə danışmaq. O müğənninin özünün cılızlığı, özünün qorxaqlığı və özünün tərbiyə ilə, sənətimizlə, bütün bunlarla artıq xalqın alqışı bunu təsdiq edir. Amma bəzən sənə... Buna giley-güzaranlıq lazım deyil. Amma bəzən müğənninə var çıxır, deyir ki, xalq məni sevir, xalq məni sevir. Xalqın adına bir dərəcə danışmaq. O müğənninin özünün cılızlığı, özünün qorxaqlığı və özünün peşəkar olmadığı bir daha meydana çıxır ki, o çıxır, ancaq məni xalq istəyir, məni xalq çox istəyir, sözlərin deyə bilir. Sənəti, mədəniyyəti, xalqı olan məhəbbəti, dövlətinə, torpağına, övladlarına olan məhəbbəti, ürəkdən gələn doğmalığı olan sənətkar heç vaxt deməz ki, xalq məni çox istəyir, filan kəs məni çox... Bəzən aparıcılar xalqın sevmədiyi müğənnini tərifləyib xalqa sırayırlar. Bu çox pis xüsusiyyətdir. Bu adət halına gəlib çıxır. Bəli, çox əcaibləşib. Nasibə xanım, müxtəlif ölkələrdə olan bir xanım kimi hansı şəhərdə özünüzü rahat hiss edirsiniz? Yəni, Bakıdan kənarda hansı xarici ölkədə, çox ölkədə olunursa? Canım mənim, mən deyərdim ki, hansı ölkədə oluramsa olun, məhəbbətlə, sevgiylə hansı ölkədə qarşılanırsansa, o ölkə sənə çox doğma gəlir. Təsəvvür eləyən Norveçdə mən tanınmırdım, mən bilmirdim. Mən bir Azərbaycan müğənnisi, bir gənc ifaçı, misal üçün, gənc deyəndə ki, yetərim qədər Allahım bugünə şükür, yəni tanınmışdım sənətdə, misal üçün, artıq mən bütün Azərbaycan tanıyırdı, Azərbaycan kənarda, bütün ölkələrdə mən tanıyırdılar. Amma dünya şöhrətli bir müğənni deyilsənsə, misal üçün, və səni tanımadığım bir ölkədə, o səviyyədə qarşılayırlarsa, mən o ölkəyə necə pis deyə bilərəm? Mən o ölkədə necə özümü pis hiss edə bilərəm? Mən bu nöqtəyi nəzərdən hər zaman hansı ölkədə olmuşam, özümü çox yaxşı hiss edəm. Sevdiyiniz şəhər var mı? Məsələn, Parisi çox sevir bəziləri. Sevdiyim şəhərlər, sözsüz ki, ilk öncə Azərbaycanımdan, doğma Bakımdan, günü gündən gözəlləşən, hər gün öz gözəlliyin bütün dünyaya, mən deyərdim bugün, təbiyyədə qarşılayırlarsa, mən o ölkəyə necə pis deyə bilərəm? Mən o ölkədə necə özümü pis hiss edə bilərəm? Mən bu nöqtəyi nəzərdən hər zaman hansı ölkədə olmuşam, özümü çox yaxşı hiss edəm. Sevdiyiniz şəhər var mı? Məsələn, Parisi çox sevir bəziləri. Sevdiyim şəhərlər, sözsüz ki, ilk öncə Azərbaycanımdan, doğma Bakımdan, günü gündən gözəlləşən, hər gün öz gözəlliyin bütün dünyaya, mən deyərdim bugün, haykıran ki, mənim kimi gözəl şəhər yoxdur bugün, Azərbaycanımdan, Bakımdan artıq sevdiyim ölkə, şəhər ola bilir. Bir gəlmişdir Müslümanlar. Bakıdan danışdınız, canınız Bakıdan. Bax, məsələn, müəyyən vaxtlarda olursunuz Bakıda. Bax, dünənki başımızla bugünkü başımız arasında bu yeniliklər, nələr, hansı dəyişikliklər görürsünüz məsələn? Mən bir Azərbaycanlı olaraq tam səmimiyyətimlə söylüyorum. Bugün bəzən pafuslu çıxışlar olur. Mən tam səmimiyyətimlə söylüyorum. Bugün Azərbaycanımızın, Bakımızın gözəlliyi, bugün Bakımızın günü gündən yaxşı cəhədəyə irəliləyişi bir Azərbaycanlı olaraq məni dünyalar qədər sevindir. Bakı, bəli, elə bil ki, son illərdə bir göz qırpımında özüm bir çiçək kimi, bir təravətli çiçək kimi açdı. Bugün dünyadan gələn xarici qonaqlarımızın Azərbaycanda belə həsrətləri,
həsrətlər, bir təəccübləndirici hisslərlə Azərbaycanımızı görməyə can atmağı mənim özümü çox sevindir. Mən xaricdə bir neçə il bundan öncə xaricdə konsert verəndə sözün açığı Azərbaycan deyəndə soruşdular ki, bu da sahibandır. Biz Nordkap festivalında çıxış elədik. Soruşanda ki, bu ifaçı biz birinciliyi qazandıq. Soruşanda ki, bu ifaçı, bu qız haradan gəlib, söylədilər ki, Azərbaycandan, hətta belə də söylədi, Azərbaycan. Biraz mən eşidəndə ki, bəziləri soruşdu, Azərbaycan haradır, Rusiş, Rusiya, nə bilim, Türkiş. Yəni, Azərbaycan sözünün qarşısında mən bunları eşitdim. Mən biraz məyus oldum ki, bizim Azərbaycanımız niyə belə az tanınır ki, bizim Azərbaycanımızın qarşısında Rus iş deyirlər, Türk iş deyirlər. Yəni, Azərbaycana yaxın tanımaq üçün bu ölkələrin adını çəkdilər. Amma bugün, şükürlər olsun, həmən o ölkədə ki, Rus iş, Türk iş deyən o ölkələr ki var, onların çox dəyərli nümayəndələri, alimlər, professorlar, sənət adamları hamı Azərbaycana gəlməyə can atırlar. Çünki bugün Azərbaycanımızın gözəlliyi artıq bütün dünyaya səs salır. Mən bütün bu gözəlliklərə görə, bugün bu həsrətində olduğumuz bu günlərə görə ki, kaş Azərbaycanımız da bax bu ölkələrdə, bu səviyyədə tanınaydı, artıq bugün tanınıb, mən bütün bu gözəlliklərə görə, bütün bu əməyə görə, bütün bu görülən işlərin sayəsində, bütün bu görülən işlərin başında duran sənət adamlarımıza, minnət, sənətə, sənətkara, əlbəttə ki, qiymət verən bir möhtəşəm insanımız var. Cənab Prezidentimiz İlham Əliyev, mən bir ana kimi, bir sənətkar kimi, bir torpağı sevən, bu torpağın, bu millətin sevən bir sənətkar kimi, bir insan kimi, vətəninə, torpağına, dəyərinə, hər zaman dəyər verən bir insan kimi. Mən Ali Başkomandanımız İlham Əliyevə dərin minnətdarlığını bildirirəm. Bütün xanımlarımızın, mən deyərdim ki, istər xaricdə, istər Azərbaycanın görünüşü ilə, cazibədarlığı ilə, alimliyi ilə, xanımlığı ilə, kübarlığı ilə. Bütün xanımlarımızın, mən deyərdim ki, istər xaricdə, istər Azərbaycanın görünüşü ilə, qiymətləndirən, dəyər verən ilə gözəl xanımımız, Azərbaycanımızın ən gözəl xanımı Mehriban xanım əlbəttə ki, mən dəyər verirəm və minnətdarlığı ilə. Bütün bunlar bugün bizi sevindirir.